SOCAR Küveyt şirkətləri ilə əlaqələrinin genişləndirilməsi perspektivlərini müzakirə edib. Azərbaycan Dövlət Neft Şirkəti Küveyt şirkətləri ilə əlaqələrinin genişləndirilməsi perspektivlərinin nəzərdən keçirilməsi ilə bağlı şirkətin X sosial şəbəkəsində məlumat yayıb. Xəbərə görə SOCAR-ın prezidenti Rövşən Nəcəf Küveytin Azərbaycandakı səfiri Abdullah Muhammed Abdullah Əl-Mauidi ilə görüşüb. Söhbət zamanı energetika sektoruna dair əməkdaşlıq imkanları müzakirə edilib.